Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat qəsəbəsində 307 nömrəli məktəbin yaxınlığında yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 1,2 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Sənəd torpağın çıxarışıdır. Evə də çıxarış almaq mümkündür. Evin altı qarajdır. Aşağıda əlavə yardımcı otaqları da var. Kanalizasiya sistemi mərkəzidir. Cütdaş inşa olunub. Evdə hal-hazırda tamamlama işləri gedir. Qarajla birlikdə 2 maşın rahatlıqla daxil olur. Daxil olaq evə. Daxil olduq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara qaydanılır. Solda qonaq otağı. Bir yataq otağı. İkinci yataq otağı. Dəhlizin sonunda hamam və sanitar qovşaq ikisi birlikdə. Və solda mətbəx yerləşir. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat qəsəbəsində 307 nömrəli məktəbə yaxın məsafədə 1,2 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Kürsülü və cütdaşdır. Evin altı qarajdır. Kanalizasiya sistemi mərkəzidir. Sənəd torpağın çıxarışıdır. Evdə çıxarış almaq mümkündür. Ətraf tam yaşayışdır. Yol asfaltdır. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.